Stat. Bugün üçün ölkəmizdə Hindistan ştammı aşkarlanmayıb. Bu barədə qəzetaza Tibbi Ərazi Bölmələrinin İdarə Etmə Birliyindən məlumat verilib. Qeyd olunub ki, artıq dünyanın 90'dan çox ölkəsində COVID-19'un sözü gedən Delta növü qeydə alınıb. Əgər Azərbaycanda da bu növ aşkarlanarsa, bununla bağlı məlumat veriləcək. Məlumatda deyilir, hazırda Azərbaycan digər ölkələrdən tam təcrid olunmuş vəziyyətdə deyil. Bu səbəbdən də Hindistan ştammı Azərbaycana gələ bilər. Bunun qarşısını almaq və ya gecikdirmək üçün kütləvi peyvəndlənmə vacibdir, deyə təbibdən bildirilib.